Bismillah, velhamdülillah, vessalatu vesselamu ala Rasulillah, amma ba'du. Esselamu aleykum və rahmetullahi və barakatuhu. Davam edirik Fəthül Məcid li şərh Kitab-ı Təvhid kitabının qiraətinə. Və bugün biz Bəbu duai ilə şəhadət ən la ilahə illallah fəslini götürəcəyik. Yəni, La ilahə illallah şəhadət kəlməsinə dəvət etmək. Şərhçi buyurur ki, Ləmmə zəkərəl musannifu rahiməhullahu teala ət-təvhidə və fədləhu və mə yucibun xavf min diddihi. Elə ki, müəllif Allah ona rəhmət etsin, tövhidin fəzilətini və onun ziddi olan şirkdən, yəni qorxmağın vacibliyini zikr etdikdən sonra nəbbəhu bihəzihi tərcümə alə ənəhu ləyənbəği limən ərəfə dəlik ən yəqtasirə alə nəfsihi. Xəbər verir ki, bizə bu fəsildə ki, bunu bilən kəsə yaraşmaz ki, tövhidi öz nəfsində ixtisar etsin, öz nəfsində saxlasın. Bəl yəcibu aleyhi ən yədu iləllahi teala bil hikməti vəl məvizətil həsənə. Ona vacibdir ki, Allaha hikmət və gözəl öyüd nəsiyyətlə dəvət etsin. Kəmə huvə səbilül mürsəlin və ətbəəhum. Necə ki, bu, göndərilən rəsulların və o rəsullara tabi olanların yoluydu. Kəmə qaləl Həsənül Bəsriyyu ləmmə tələ hədihil əyə. Necə ki, Həsən Əl-Bəsri bu ayəni oxuduqda, indi zikr edəcəyimiz ayəni oxuduqda belə deyir. Allah Azza və Cəllə buyurur ki, وَمَنْ أَحْسَنُ قَوْلًا مِمَّنْ دَعَى إِلَى اللَّهِ وَعَمِلَ صَالِحًا وَقَالَ إِنَّنِي مِنَ الْمُسْلِمِينَ. Allaha dəvət edib, gözəl əməl edib və mən müsəlmanlardanam deyənin sözündən daha gözəl sözlü kim ola bilər? Ayəsi haqqında Həsən Əl-Bəsri buyurur ki, Həzə Həbibullah, bu Allahın sevimlisidir. Həzə Vəliyullah, bu Allahın dostudur. Həzə Siffətullah, həzə Xeyratullah, bu Allahın seçdiyidir, seçdiyi kimsədir. Həzə əhəbbu əhlil ərdi ilallah, bu yer üzündə Allaha ən sevimli olandır. Əcəbəllahu fi dəvətihi və də'ən nəsə ilə mə əcəbəllahu fi min dəvətihi. O Allahın dəvətinə icabət etmiş və icabət etdiyi dəvətdə də insanları Allaha dəvət etmişdir. Və əmələ salihən fi icabətihi, və icabət etdiyi o dəvətdə də salih əməllər etmiş. Və qal, və demişdir ki, İnnəni minəl muslimin, mən müsəlmanlardanım. Həzə xəlifətullah, bu Allahın xəlifəsidir yer üzündə. Qaləl musannifu rahiməhullahu teala. Musannif, müəllif, Allah ona rəhmət etsin, buyurur. Və qavlillahi teala, Allahın bu sözü. Qul hədihis səbili əd'u ilallahi alə bəsirətin ənə və mən ittəbəəni və subhanallahi və mə ənə minəl müşrikin. De, bu mənim yolumdur. Mən və mənə tabi olanlar Allaha bəsirət üzrə dəvət edirik. Allah pak və müqəddəsdir, mən də müşriklərdən deyiləm. Qalə Əbu Cəfər İbn Cərir. Əbu Cəfər İbn Cərir buyurur ki, Yəqulu Teala zikrəhu li nəbiyyihi Muhammed sallallahu aleyhi və səlləm. Zikri ucu olan Allah, Muhammed, öz nəbisi Muhammed sallallahu aleyhi və səlləmə buyurur ki, Qul, de, yə Muhammed, ey Muhammed. Həzihi, bu, əd-dəvətulləti əd'u ileyhə. Bu dəvət ki var, hansı ki ona dəvət edirəm mən. Və təriqətulləti ən əleyhə, və o yol ki var, hansı ki o yolun üzərindəyəm. Minəd-duə ilallah ilə təvhidillah. O, Allahı tövhid etməyə çağırışdır. Və ixlasul ibadəti ləhu, ona ibadəti ixlaslı şəkildə etməkdir. Dunəl əlihəti vəl-əfsən, bütlərdən, batil ilahlardan təcrid olunmuş bir ibadəti Allaha yönətməkdir. Vəl-intihə ilə təatihi, ona itaətdə, itaəti ona yönətmək və tərək məəsiyyəti və ona asilikləri tərk etməkdir.
Allaha asilik etməyi tərk etməkdir. Budur mənim dəvətim. Səbili və tariqəti və dəvəti. Səbili, yəni yolum, dəvətim, əd'u ilallah Teala vahdehu la şərikə ləhu, tək olan, şərik olmayan Allaha dəvət edirəm. Alə bəsirətin, bizəlik və yəqin ilmin minni bihi, bəsirət üzrə, elm üzrə. Ana mən yəd'u ileyhi alə bəsirətin əydən və mən ittəbəəni və səddəqəni və əmin bi. Mən və mənə tabi olanlar həmçinin Allaha bəsirət üzrə dəvət edir. Yəni məni təsdiq edən və mənə iman edən kəslər də Allaha bəsirət üzrə dəvət edirlər. Subhanallah, Allah pak və müqəddəsdir. Yəqululləhu Teala zikrəhu, zikri uca olan Allah. Allah nəbisinə deyir ki, bu dəvətdə necə ol? Tənzihən lillahi Teala və təzimən ləhu. Bu dəvətdə Allahı tənzih et biz şeylərdən və onu təzim et. Şirkdən Allahı uzaq tutaraq, müşrikləri Allahdan uzaq tutaraq tənzih et və tövhidlə Allahı təzim et. Budur dəvət. Min ən yəkunu ləhu şərikun fi mulkihi əv mə'bud sivə fi sultanihi. Mümkün deyil ki, Allahın mülkündə onun şərik olsun, onun sultanlığında ondan başqa məbud olsun, haqq məbud. Və mə ənə minəl müşrikin, və mən müşriklərdən deyiləm. Yəqulu və ənə bəriun min əhli şirk bihi, ləstu minhum və ləhum minni. Yəni, mən yer üzündə olan şirk əhlindən bəriyəm. Nə mən onlardanam, nə də onlar məndəndir. Elan edir. Və Şərh əl-Mənazil, Şərh Mənazilin sahibi deyir ki, yuridə ən təsilə bi istidləlikə ilə ələ dərəcətil ilm. Deyir, bu istidlalla əslində səni elmin ən yüksək dərəcəsinə çatdırmaq istəyir. Və o da nədir? Bəsirət. Bəsirət də qəlbə, yəni bəsirət nədir? Ələti təkunu nisbətul məlum fiyhə iləl qalb. Məlum olan şeyin qəlbə nisbətidir. Necə ki, görünən şeyin görməyə nisbətin kimi. Bu da deyir, ancaq sahabələrə xas idi. Bu, alimlərin ən uca dərəcəsidir. Bəsirət üzrə olan kimsələr alimlərin ən ucalarıdır. Qul həzihis səbili əd'u ilallahi alə bəsirətin ənə və mən ittəbəəni. Bu, mənim yolumdur. Və mənə tabi olanlar Allaha bəsirət üzrə dəvət edirik. Ey, ənə və ətbəi alə bəsirətin. Yəni, mən və mənə tabi olan bəsirət üzrəyik. Və qilə və mən ittəbəəni ətfun aləl mərfufi əd'u. Deyirlər ki, və mən ittəbəəni mərfu olaraq əd'uya ətf olunub. Yəni, məna da nədir? Ənə əd'u ilallahi alə bəsirətin və min ittəbəəni kədəlik yəd'u ilallahi Teala alə bəsirətin. Yəni, mən Allaha bəsirət üzrə dəvət edirəm. Həmçinin mənə tabi olanlar da Allaha elə bu şəkildə dəvət edir. Yəni, bəsirət üzrə. Və bu iki söz nəyə dəlalət edir? Allah nəbisinə tabi olanlar bəsirət üzrə dəvət edirlər Allaha. Kim bəsirətsiz dəvət edərsə, o əslində Allah nəbisinə tabi olanlardan deyil. Nisbət olaraq ona nisbətlənsə də belə, əslində ona tabi olanlardan deyil. Qaləl musannifu rahiməhullahu Teala fihi məsail. Musannif deyir ki, burada bəzi məsələlər var. Tənbihu aləl ixlas. İxlasa tənbih etmək, xəbərdarlıq etmək. Nəyə görə? Ləənnə kəsirən minən nəs ləvdə ilə haqq və huvə yədu ilə nəfsihi. Çünki insanların çoxu haqqa dəvət etsə də, əslində bir çoxu nəfsinə dəvət edir. Deməli, burada ixlasa zədə var. İxlaslı olmaq lazımdır. Nəfsinə yox, Allah Əzzə və Cəlləyə dəvət etmək lazımdır. Əgər dəvətdə sən küsürsən, inciyirsənsə, deməli, əslində o dəvət sənin nəfsivədir. Allah üçün olsa sən küsüb incimərsən. Hətta sənə pis rəftar etsələr belə. İkinci məsələ, ənnə bəsirətə minəl fəraid. Bəsirət fərzlərdəndir.
Çünki sən Allaha bəsirət üzrə dəvət etməlisən. Apaçıq burhan, dəlillər üzrə, cəhalət üzrə yox. Babam belə dedi, atam belə dedi, yox. Bəsirət üzrə, Quran və səhih, paş sünnə üzrə dəvət etməlisən. Başqa bir məsələ, ənnə min dələilil husn təvhid, tövhidin gözəlliyinə dəlalət edən şeylər. Nədir o da? Ənnə tövhid əslində gözəl şeyə dəlalət edir. Nədir? Ənəhu tənzihun lillahi təala anil məsəbbə, söyüşü Allahdan tənzih etmək. Çünki əslində Allah şirk etmək söyüşdür. Necə ki, başqa məsələdə deyir ki, ənə min qubihə şirk, şirkin çirkin şeylərindən bir də nədir? Allah söyməkdir. Çünki əslində Allah şirk etmək, Allah söyməkdir. Allahı təhqir etməkdir. Həmçinin məsələlərdən biri İb'adul muslim anil müşrikin, müsəlmanın müşriklərdən uzaq olmasıdır. La yasir minhum, onlara yaxınlaşmamasıdır. Və ləv ləm yüşrik, hətta şirk etməsə belə. Ona görə Allamə İbnül Qayyim rahimehullahu teala aşağıda zikr edəcəyimiz ayə haqqında buyurur ki, yəni Allah azza və cəllə buyurur: "Əd'u ilə səbili rabbik bil hikməti vəl mau'izatil hasanə." Sən Rəbbinin yoluna gözəl hikmət və öyüd nəsihətlə dəvət et. Zəkərə subhanahu məratibəd dəvə. Allah Taala burada dəvətin mərtəbələrini zikr edir. Və cəaləhə thalathatu aqsamin bihisabi hal el-məd'u. Dəvət olunanın halına nisbətdə Allah Taala burada dəvəti 3 qismə bölünür. فإنه إما أن يكون طالبا للحق محبا له مؤثرا له على غيره إذا عرفه. Deyir, ola bilər ki, bir dəvət olunan haqqı tələb etsin, haqqı sevsin, onu gördükdə təsirlənsin. Bu cür dəvət olunan və həzə yud'a bil hikməti, hikmətlə, bu cür adam hikmətlə dəvət olunur. Və la yuhtacu ilə mau'izati vel cidal. Cədəlləşməyə, gözəl öyüd nəsihətə ehtiyac yoxdur bu insana. Və immə yəkun müştəğilən bididdil haqq, haqqın ziddi ilə müştəğil olan ola bilər. Lakin ləv ərəfəhu ətərəhu və təbəhu. Lakin haqqı biləndə təsirlənir və haqqa tabi olur. Həzə yuhtacu iləl mau'izati bit-təğrib və tərhib. Deyir, bu cür dəvətçiyə, ya dəvət olunana qorxu və sevgi ilə, gözəl hikmətlə dəvət edirsən. Və immə ən yəkunu munadiən muaridan və həzi yücadilu billəti əhsən fə in rəciə və illən təqalə məəhu iləl cidali in əmkənə. Deyir, əgər inatçıkar üz döndərən olsa, onunla gözəl şəkildə mücadilə edirsən. Qayıtsa lap əla, qayıtmasa isə imkan dərəcəsində yenə də qaydana kimi onunla mücadilə edirsən. Qaləl musannifu rahiməhullahu teala. Allah Taala musannifə rəhmət etsin. Buyurur ki, növbəti dəlil gətirir bu fəslə. Ən İbn Abbas radiyallahu anhum ənə Rasulullah sallallahu aleyhi və səlləm ləmmə bə'sə Muadən iləl Yəmən qalə ləhu. Deyir ki, İbn Abbas, Allah ondan və atasından razı olsun, deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Muazı Yəmənə göndərəndə belə deyir: İnnəkə təhti qavmən min əhlil kitab. Sən kitab əhli olan bir qövmə gedirsən. Fəlyəkun əvvələ mə təd'uhum iləyhi şəhədət ən la iləhə illallah. Deyir, elə isə onları ilk çağıracağın şey la iləhə illallah şəhadəti olsun. Və fir rivayətin, başqa rivayətdə ilə ən yuvəhhidullah, Allahı tövhid etmək olsun deyə keçir. Fəinhum ətauka lizəlik, əgər onlar bu işdə sənə itaat etsələr, yəni Allah'a tövhid etsələr, fə'alimhum ənəllaha əftərədə aleyhim 5 sələvatin fi kulli yevmin və leylətin. Onlara xəbər ver. Allah Taala hər gecə və gündüz sizə 5 vaxt namazı əmr edib. Fəinhum ətauka lizəlik, əgər onlar bu işdə də sənə itaat etsələr, fə'alimhum ənəllaha əftərədə aleyhim sədəqətən tuxadu min əğniyaihim və turaddu alə fuqaraihim. Onlara xəbər et, bildir, öyrət ki, Allah Taala sədəqəni fərz edib onlara, varlılardan alıb kasıblara verməyə. Fəinhum ətauka lizəlik. Əgər onlar bu işdə sənə itaat etsələr, fəiyyəkə və kərəimə əmvəlihim.
onların malının gözəl olanlarında diqqətli ol, çəkin, gözəlini alma. Fəttəqi dəvətəl məzlum, məzlumun duasından qorx. Fəinnəhu leysə beynəhə və beynəllahi hicabun. Çünki məzlumun duasıyla Rəbbi arasında hicab, yəni örtük yoxdur. Qaləl Hafiz, Hafiz buyurur ki, kənə bə'su Muazin iləl Yəmən sənətə 10. Deyir, qabləl həccin Nəbi sallallahu aleyhi ve sellem. Kəmmə zəkərəhu əl-musannif, yəni əl-Buxari fi əvaxiril məğazi. Deyir ki, Buxari əvaxiril məğazidə zikr etdiyi kimi, deyir, Allah Nəbisi həzdən qabaq hicrətin 10-cu ilində Muazı göndərmişdir Yəmənə. Və qilə kənə zəlik fi əxiri sənə tis'a ində munsarifəhu min Təbuk. Və deyirlər ki, hicrətin 9-cu ilinə təsadüf edir Tabukdan qayıdan zaman. Bunu kim rəvayət eləyib? Vaqidi rəvayət eləyib Təb ibn Məlikdən. O da İbn Səddən ondan, yəni tabaqatda çıxardıb bunu. Fəttəfəqu ənəhu ləm yəzəl aləl Yəmən ilə ən qədimə fi xilafəti Əbu Bakır. Və deyirlər ki, Muaz ibn Cəbəl Əbu Bakırın xilafətinə qədər orada qalır. Sonra təvəccəhu iləl Şam, sonra Şama yönəlir və mətə bihə və orada dünyasını dəyişir. Qalə Şeyxülislam. Şeyxülislam buyurur ki, və min fədaili Muaz radiyallahu anhu ənəhu bə'əthəhun Nəbi sallallahu aleyhi ve sellem iləl Yəmən mübəlliğən anhu mufaqqihan və muallimən və hakimən. Deyir ki, Allah Nəbisi Muazı ondan təbliğçi olaraq göndərib. Fəqih olaraq, müəllim olaraq və hakim olaraq göndərib Muazı ora. Və qavluhu innəkə tə'ti qavmən min əhlil kitab. Sən kitab əhli olan bir qövmə gedirsən, sözünə gəlincə. Qalə Qurtubi. Qurtubi deyir ki, yəni bihil yəhud və nəsar. Ləənnəhum kənu fil Yəmən əksər minəl müşrikil ərab əv əqləb. Yəni ki, orada kitab əhli, Yahudilər və Nəsranilər nəzərdə tutulub. Çünki o dövrdə onlar müşriklərdən çox və ya daha çox idi. Və Allah Nəbisi əslində bunu xəbər verir ki, münazirəyə hazır ol. Hafiz deyir ki, huvə təvtiyyəti lil-vəsiyyəti licəm həmmətu aleyhə. Yəni bu kitab əhli bir qövmə gedirsən sözü əslində ondan sonra gələn söhbətləri cəm etmək üçün ön vəsiyyət idi sanki. Ön vəsiyyət idi. فَلْيَكُنْ أَوَّلَ مَا تَدْعُوهُمْ إِلَيْهِ شَهَادَةُ أَنْ لَا إِلَهَ إِلَّا اللّٰهِ. Və sənin onları ilk çağıracağın şey şəhadət kəlməsi olsun. Şəhadət. Rufiyə alə ənəhu ismu yəkunu müəxxirən. Yəni o yəni kənənin ismidir. Müəxxirən və əvvələ xəbəruhə müqaddim və önə keçirilmiş əvvəl xəbərdir. Və yəcuzul əks. Bunun əksi də icazəlidir. Bu qrammatik bir şeydir. Və qavluhu fi rivayətin ilə ən yuvəhhidullah. Yəni bir rivayətdə gəlib ki, Allah'a tövhid etməyə çağırır. Həzə rivayətun səbidətun fi kitab-ı təvhid min sahihil Buxari. Buxarinin səhih əsərində tövhid kitabı var. Orada bu ləfzlə gəlib. Əşərəl musannif bi zikri hədihir rivayət ilə tənbihi alə mənə şəhədət ən la iləhə illallah və innə mənəhə təvhidullahi teala bil ibadəti və nufiyə ibadətu mə sivəhu. Əslində musannif Buxarıda keçən bu ləfzi zikr etməklə nəyə işarə edib? Tövhid kəlməsinin, tövhid, şəhadət kəlməsinin mənasına. Onun mənası Allah'a ibadətdə tövhid etmək və ondan başqa ibadətləri nəf etməkdir, məbudları. Və fil rivayəti fəlyəkun əvvəl mə təd'uhum ileyhi
ibadətullah. Bir rivayətdə gəlib ki, onları çağıracağın ilk şey Allaha ibadət etməyə dəvət etməkdir. Və zəlikə huvəl kufru bit-tağut. Bu elə tağutu küfr etməyin özü, vəl imanu billahi. Allaha iman etməyin özüdür. Necə ki Allah Azza və Cəllə buyurur ki: "Fəmən yəkfur bit-tağut və yu'min billah." Kim tağutu inkar edib Allaha iman edərsə, fəqad istemsaka bil-urvatil vusqa lem fisama laha. O möhkəm qırılmamış bir ipdən yapışmış olar. Vel urvatul vusqa da möhkəm ip də nədir? Hiyə la ilahə illallah. O la ilahə illallah kəlməsidir. Və fi rivayəti lil-Buxari fəqal: "Ud'uhum ilə şəhadət ən la ilahə illallah və anni rasulullah." Bir ləfzdə də gəlib ki, onları la ilahə illallah və mən də Allahın elçisiyəm sözünə dəvət etməyin olsun. Qultu, şərhçi buyurur ki, la budda fi şəhadət ən la ilahə illallah min səb'əti şurud. İlla büddür ki, la ilahə illallahın 7 şərt olsun. La tənfəu qailuha illə bi ictimaiha. Onu deyənə o kəlmə fayda verməz, bu şərtləri özündə cəm edənə qədər. Əhaduha, ilki nədir? Əl-ilmu əl-munafi lil-cəhli. Birinci şərt elmdir, hansı ki cahilliyin ziddidir. İkinci şərt əl-yəqinu əl-munafi liş-şəkk. İkinci şərti yəqindir, o da şəkkin ziddidir. Üçüncü əl-qabul əl-munafi lil-rədd. Qabul rəddin ziddidir. Dördüncü şərt əl-inqiyadu əl-munafi lit-tərk. Boyun əymək, yəni tərkin ziddidir. Beşinci şərt əl-ixlasu əl-munafi liş-şirk. İxlasdır. Şirkin ziddi olan ixlasdır. Əs-sidqu, yəni 6-cı şərt əs-sidqu əl-munafi lil-kəzb. Sadiqlik, yəni yalanın ziddidir. Və 7-ci şərt əl-məhəbbətu əl-munafiyyətu lil-adamuhə. Yəni məhəbbətdir, yəni düşmənçiliyin, məhəbbətin olmamağının ziddidir. Və fihi dəlilun alə ənət-təvhid əlləzi huvə ixlasul ibadəti lillahi vəhdəhu la şərikə ləhu və tərəqə ibadə mə sivahu. Və burada dəlil var ki, tövhid, hansı ki o ixlasdır. Allah, şəriyi olmayan, tək olan Allaha ibadəti ixlaslı şəkildə və ondan başqa ibadətləri tərk etmək, huvə əvvəlül vacib, bu ilk vacib olan şeydir. Və lihədə kənə əvvəlu mə dəət iləyhər rusul, və ona görə də rəsulların ilk dəvət etdiyi şeylər nə idi? Ənibudullah mə ləkum min ilahin qeyruhu. Allaha ibadət edin, sizin ondan başqa ilahlarınız yoxdur kəlməsidir. Nuh əleyhissalam deyir ki, ən la ta'budu illallah, Allahdan başqasına ibadət etməyin. Və fihi mə'nə la ilahə illallah mutabiqa yolu ilə burada la ilahə illallah kəlməsinin mənası vardır. Sonra musannif buyurur ki, daha doğrusu Şeyxülislam İbn Teymiyyə buyurur ki, وَقَدْ عُلِمَ بِالْاِتْتِرَارِ مِنْ دِينِ الرَّسُولِ. Rəsulların dinində zəruri olaraq bilinən şey budur ki, وَاتَّفَقَدْ عَلَيْهِ ümmə, hansı ki ümmət də bunda ittifaq eləyib ki, ənnə əsləl İslam, İslamın əsli və əvvələ mə yu'məru bihil xalq, və məxluqun da ilk əmr olunduğu şey nədir? Şəhədətun ən la ilahə illallah və ənə Muhammedən Rasulullah. La ilahə illallah və Muhammedun Rasulullah şəhadət kəlməsidir. Və bizəli yəsirul kafir muslimən vəl-ədun vəliyyən. Və bununla da deyir, kafir müsəlman olur. Allahın düşməni Allahın vəlisi olur. Vəl-mübəhu dəmhu vəl-məluhu mə'sumud-dəm vəl-məl. Hansı ki, o qanı malı halal olan, bununla qanı və malı qorunmuş olur. Sümmə inkənə zəlik min qalbihi fəqad dəxələ fil iman.
Əgər bu onun qəlbində olarsa, iman onun qəlbinə girmiş olar. Fə in qaləhu bilisanihi duna qalbihi huwa fi zahiril İslam duna batin el-iman. Əgər o bu sözü dili ilə deyib qəlbində olmazsa, o zahirdə İslam olsa da batində imansızdır. Yəni münafiqdir. Və qal və əmmə iz ləm yətəkəlləm bihə ma'a qudra və huve kafirun bi ittifaqil muslimin batinan və zahiran ində sələfil ummə və əimmatuhə və cəmahirul uləmə. Əgər deyir, qüdrəti olduğu halda bunu dili ilə deməzsə, müsəlmanların ittifaqına görə zahirən və batirən sələf imamları və müsəlmanların cümhur alimlərinin yanı, bütün alimlərinin yanında o adam kafir hesab olunur. Musannif buyurur ki, "Ennel insana qad yakunu aliman və huve la ya'rif ma'na la ilahe illallah aw ya'rifuhu və la ya'mal bihi." Deyir, ola bilər ki, bir adam alim olsun, bilən adam olsun, lakin şəhadət kəlməsinin mənasını bilməsin. Və yaxud da onu bilsin mənasını, lakin əməl etməsin. Qultu, şərhçi buyurur ki, fəmə əksərə həuləy, bunlar necə də çoxdur, bu cür adamlar. Lə kəssərəhumullah, Allah onları artırmasın. Fəinhum ətauqə ləzəlik, əgər onlar bunda sənə itaat etsələr, yəni şəhadət kəlməsində, şəhədu, înqadu ləzəlik, yəni şəhadət edib buna boyun əyəsələr, fəəlimhum ənəllah əftərəd əleyhim xamsə sələvət. Onlara öyrət ki, Allah sizə 5 vaxt namazı əmr edib. Fiyhə ənnə salət ədəm vacib bə'də şəhədətin. Burada dəlil var ki, şəhadət kəlməsindən sonra namaz ən böyük vacibdir. İmam Nəvəvi buyurur ki, mənası nədir onun? Ənəhu yədillu alə ənəl mutalibətə bil fəraid fid dünya lə təkunu illə bə'dəl İslam. Deyir ki, ənəhu yədillu alə ənəl mutalibətə bil fəraid, dünyada fərzləri mutalib edən dəlalət edir ki, İslamdan sonra olur, yəni bu fərzlər. Yəni şəhadət kəlməsindən öncə bu fərzlər ki var, tələb olunan şeylər deyil. İslam necə olur şəhadət kəlməsi ilə? İslamdan öncə bunlar tələb olunan şeylər deyil. Sən İslama girməlisən ki, bunlar dünyada səndən tələb olunsun. Və lə yəlzim min zəlik ən lə yakunu muxatibin bihə və yəzidu fi əzəbihim bisəbəbihə fil əxirət və səhihu ənəl küffər muxatibun bi furu'il şəri'iyyə el-mə'murun bihi vəl-munhiyun anhu və həzə qavlul əksərin. Deməli, burada alimlər ixtilafı olsa da, ixtilafı burada zikr etməyib müəllif. Hansı ki, yəni kafirlər bu fərzlərdən soruşulacaq və ya soruşulmayacaq. Səhih olan odur ki, hətta kafirlər belə şəriətin furusu nədir? Yəni İslamdan sonra da, yəni şəhadət kəlməsindən sonra o şəriətin əmr etdiyi və qadağan etdiyi şeylər ki var, səhih görüşə görə kafirlər də bundan sorğu-suala tutulacaq. Səhih görüşə görə müəllifin zikr etdiyi. Və qavluhu və alimhum ənəllaha əftərəz əleyhim sədəqətən tuxadu min əğniyaihim və turaddu ələ fuqaraihim. Və onlar bunda sənə itaat etsə Allahın onlara sədəqəni fərz etdiyini bildir. Varlılardan alıb kasıblara vermək. Fihi dəlilun ələ ənə zəkətə əvcəbul ərkan bə'dəl sələ. Burada dəlil var ki, namazdan sonra İslamın ən uca rükünlərindən biri nədir? Zəkatdır. Və ənəhə tuxad minəl əğniyə və təsrif ələl fuqara. Və bu da varlılardan alıb fəqirlərə paylamaqdır. Və innəmə xəssən nəbi əl-fuqara. Nəbi, Allahın nəbisi, fuqaranı burada xüsusi zikr edir. Yəni, fuqaraya verilməlidir. Liənnə haqqahum fiz zəkəti əkid min haqqi bəqiyyətil əsnəf ət-təməni. Çünki, necə bilirsiniz, sədəqə 8 sinifə verilir. Fəqir olan daha haqlıdır bu 8 sinifdən. Ən birinci ona verilsin.
Və fihi ənəl imamə huvəl-ləzi yətəvəllə qabdəl zəkat və sərfəhə immə binəfsihi əv naibihi fəlimtənəə ən ədəihə uxizət qahran minhu. Burada deyir, imam o kəsdir ki, zəkatı götürür və onu sərf edir. Ya özü və yaxud da onun naibi, muavini. Həmçinin sədəqəni verməyənlərdən də zorla alırlar. Bu əslində bu hədis dəlalət edir ki, zəkatı bir sinif adama da vermək olar və bu İmam Əhmədin və İmam Məlikin məzhəbidir. Həmçinin burada nəyə icazə var? Burada nə var? Ən la yecuzu dəf'uha ilə ğani və la ilə kafir qeyri müəlləf. O zəkatı varlıya vermək olmaz, nə də kafirə. Yalnız o qəlbi yumuşalan kafirə vermək olar. Və nə zəkat vacibətun fi malis səbi vəl məcnun. Kiçik və məznunun malında zəkat çıxartmaq vacibdir. Necə ki, bu cümhur alimlərin rəyidir. Əslində fəqir sözü tək gələndə özündə miskin sözünü də əhatə eləyir. Necə bunu Şeyxülislam İbn Teymiyyə deyir. Qavluhu fə iyyəkə və kərəimə ənbəlihim. Səni onların gözəl mallarında çəkindirirəm, yəni zəkat alanda. Yəni təhzir, çəkin. Bu gözəl mal əl-cəmiyyətu lil-kəmalil mümkün fi haqqihi. Yəni ən mümkün, ən kamil olandır. Misal üçün südü bol verən, surəti gözəl olan, əti bol olan, yunu bol olan bu gözəl mallar sayılır. Müəllif deyir ki, bu malın ən gözəlidir, ən nəfsli olandır və qiyməti ən bahalı olandır. Deməli, ənəhu yəhrumu aləl-əmil fi zəkati əxəzu kəraimə əl-məl. Deməli, sədəqəni yığan malın ən gözəlini götürmək qadağandır. Lakin sədəqəni verən kəsdə malın ən pisini verməli deyil. Burada orta bir yol olmalı. Yox, sədəqə verən kəs malın ən gözəlini verirsə, könüllü şəkildə bu icazəlidir, bu nə gözəldir. Vəttəqi dəvətəl məzlum. Məzlumun duasından qorx. Ey ic'əl beynəkə və beynəhə viqayə. Sən onunla öz aranda qalxan tut. Yəni o qalxan necə olur? Bil ədli və tərkəz zulm. Ədalətli olub zülmü tərk etməklə. Ona görə müəllif buyurur ki, və hazanil əmrani yaqiyani min mən ruziquhuma min cəmil şurur ad-dunya vel-uxra. Əslində bu iki qalxan var ha. Ədalətli olub zülmü tərk edən şəxs, bu iki qalxan kim bu iki qalxanla ruzilənibsə, o dünya və axirətin bütün şərlərindən əslində əmində qalıb. Ədalətli olub zülmü tərk edən bu iki sifət kimdə varsa, Allahın izni ilə o dünya və axirətin şərlərindən qorunmuş olacaq. Tənbihun ələ't-təhsir min cəmi ənvəli zulm. Əslində bu hədisdə zülmün bütün növlərindən çəkinmək var. Nəyə görə? Nəyə görə zülmdən çəkinmək lazımdır? Ən böyük səbəbi nədir? Leysə beynəhə və beynəllah hicab. Çünki məzlumun Allah ilə arasında heç bir hicabı yoxdur. Həzə cümlətun müfəssirə lidəmir şən. Bu cümlə əslində damirin şənini təfsir edən bir cümlədir. Yəni, Allah ilə onun arasında heç bir hicab yoxdur. Nə deməkdir? Allah dərhal qəbul edəcək məzlumun duasını. Ona görə zülm və onun növlərindən çəkinməyin ən böyük, yəni birinci səbəbi nədir? Bil ki, kimə zülm etmisənsə, o kəsin Allahla arasında duada hicabı yoxdur. Allah qəbul edəcək. Həmçinin bu hədisdə nə var? Qabulun, xəbərul vahid əl-ədl. Ədalətli olan
bir kişidən xəbərin qəbul olunmasıdır. Vəl-vücubu əməlu bihi və onunla əməl etmək vacibliyidir. Və bə'sul imam əl-ummələ li cibayətuz zəkat. İmam kimisə göndərir zəkat yığmağa. Və innəhu ya'iz ummələhu və vələtəhu. Həmin o adama gözəl şəkildə vaiz etməlidir. Nə mənada? Allahdan qorx deməlidir. Onları öyrət. Onlara öyrətməlidir və onlara zülmü tərk etməyə baş salmalıdır. Və onun zülmün aqibətinin pis olmağını öyrətməlidir. Əslində, imam təyin etdiyi bu heyətə, zəkat yığan heyətə bunları bir-bir izah etməlidir. Və müəllif buyurur ki, qultu və yəbdəu bil-əhəm fəl-əhəm. Deyir, Allah nəbisi ən önəmli şeydən başladı. Yəni, tövhiddən. Və iləm ənəhu ləm yəskur fil-hədiz əs-səvm vəl-həcc. Deyir ki, bil ki, bu hədisdə oruz və həcc zikr edilməyib. Və şikələ dəlik ələ kəsir minəl uləmə. Alimlərdən çoxunu bu dil müşkilə salıb. Və qalə Şeyxülislam İbn Teymiyyə əcəbə bə'dun nəs ən bə'dir rivayəti ixtəsərə deyir, bəzi adamlar hədisi ixtisar edib. Bu deyir, düzgün deyil. Bu deyir, ravilərlə tən etməkdir. Çünki bunların hamısı bir hədisdə, Əbdülqeysin hədisində cəm olub. Və buna deyir, çünki bəzi hədislərdə oruz zikr olunub, bəzi hədislərdə yox. Əslində bu cür suala iki cür cavab verilir. Şeyxülislam İbn Teymiyyə deyir ki, ənnə zəlik bi hisabi nuzul fəraid. Bu deyir, fərzlərin nuzul hesabına görədir. Və əvvələ mə fəradallahu şəhədəteyn, summəs-sələ. Deyir, birinci Allah Taala şəhadət kəlməsini əmr edib, sonra namazı. Fə innəhu əmər bis-salat fi əvvəlil əvqatil vəhyi. Deyir, vəhyin ilk vaxtlarında namazı əmr edib Allah Taala. Və lihəzə ləm yəzkur vücubul həcc kəəmmətil əhədis. Deyir, və ona görə də həcci əmr etməyib vacibliyini. İnnəmə cəə fil əhədisil mütəəxirə. Çünki hədis, həcc deyir, axır hədislərdə artıq əmr olundu. Yəni, Allah Rəsulunun ömürlərinin axırlarında. Ona görə də həcc, oruz hədisləri fikir versəz, əvvəldə yox idi. Hədislərdə həcc, oruz. Axır hədislərə, axır olan hədislərdə gəlib bu zikir. Və yaxud da ikinci cavab ola bilər ki, ənəhu kənə yəzkuru fi kulli məqamin mə yunasibihi. Hər məqama görə münasib cavab verilib. Yəzkuru tərətən əl-fəraid əlləti yuqatil əleyhə qəs-salati və zəkat. Deyir, ola bilər elə fərzlər zikr olunub ki, hansı ki o fərzləri görə döyüşülür. Namaz və zəkat kimi. Və yəzkuru tərətəs-salat və siyam limən ləm yəkun əleyhi zəkat. Ola bilər bir hədisdə namaz və oruz zikr olunsun, hansı ki həmin adama zəkat əsla vacib deyil. Və yəzkuru tərətəs-salat və zəkat və savm. Ola bilər ki, bir hədisdə namaz, zəkat və oruz zikr olunsun. İmmə ən yəkunu qablə fərdil həcc. Həccin fərz olunmamışdan qabaqki hədislərdə. Və immə ən yəkunu əl-muxatibu bizəlik lə həcc əleyhi. Və yaxud da kiməsə o muxatib ki var, Allah nəbisi deyir ki, həcc, namaz, zəkat, oruz, hansı ki həcc ona əslən vacib deyil. Ya malı pulu yoxdur getməyə, gücü yoxdur getməyə. Və əmməs-salatu və zəkat fələhumə şə'nun leysə lisəiril fəraid. Lakin namaz və zəkata gələncə, onların şəni başqa fərzlərdən ayrıdır. Və lihədə zəkər təalə fi kitabihil qital əleyhimə. Ona görə Allah Taala kitabında bu iki şeyə döyüşməyə əmr edib. Ləənnəhumə ibadətən zahirətən. Çünki bunlar zahiri ibadətlərdir. Namazın xilafına. Çünki orucun xilafına. Çünki oruz batini bir ibadətdir. Dəstəmaz kimi, qüsul kimi cənabətdən. Hansı ki, qulun özü bilir bunu. İnsan mümkün ola bilər ki, oruca niyyət etməsin, gizli yesin.
Necə ki, öz hədəsini, cənabətini gizlətdiyi kimi. Və huvə sallallahu aleyhi ve sellem yüzakiru fil əməli zahirə. Allah nəbisi zahiri əməlləri zikr edir. Ələti yuqatil ən-nəs əleyhə, hansı ki, insanlarla döyüşülür buna görə. Namaz, zəkat kimi. Hansı ki, onunla müsəlman olurlar. Namaz qılma, zəkat vermək kimi. Ona görə belə şeylər namaz, zəkat, oruc kimi əlaqələndirilir bu feillər. Hansı ki, Tövbə surəsi ittifaqla orucun fərzliyindən sonra nazil olub. Həmçinin buna görə deyir, Muazı göndərəndə Allah nəbisi Yəmənə, həmin hədisdə oruc keçmir. Çünki batini bir ibadətdir. Həmçinin həcc də keçmir. Çünki o, xas bir ibadət, hansı ki, o ildə fərz olunmamışdır. Hansı ki, ömürdə bir dəfə vacibdir onu etmək. Ona görə ola bilər ki, belə şeylər zikr olunmasın hansı hədisdə. Bugünlük düşünürəm kifayət edər. Barakallahu fikum. Esselamu aleykum və rəhmətullahi və bərəkatuhu.